Vaxtilə Almaniyanın yaxın keçmişini əks etdirən hərbi kazarmalar hazırda 21-ci əsrin böhranının öhdəsindən gəlmək üçün istifadəyə verilib. Stuttgart yaxınlığındakı bu yerə 25 ölkədən 200-ə qədər insan sığınacaq almaq üçün gəlib. Almaniya hökumətinin daha təhlükəsiz yer hesab etdiyi Bosniyadan gəlmiş qəmbər sığınacaq almaq ehtimalının az olduğunu deyir. Das ist ein Land für mich, kein Land. Gib kein Land. Ora təhlükəsiz deyil. Mənim ailəm, mənim uşaqlarım üçün təhlükəsiz deyil. Əmir də təhlükəsiz ölkələrdən sayılan Kosovadandır. Mənim qardaşım da, atam da qətlə yetirilib. Kosovadan uşaqlarım və arvadımla birlikdə qaçmışam. Əgər biz Kosovada qalsaydıq, bizi də öldürə bilərdilər. Yerli rəsmilər heç bir millətə qarşı ayrı seçkilik qoymur. Qaçqınların sığınacaq məsələsinə tribunallarda baxılır. Swabish Gmund şəhərinin meri hücumları qınayır və Avropanın bu yükü bölüşməli olduğunu deyir. What we need definitely is a consistent immigration policy. Bizə mütləq ardıcıl immiqrasiya siyasəti lazımdır. Hazırda belə bir siyasət Almaniyada yoxdur. Əlbəttə, Avropa sərhədləri haqqında müzakirələr də vacibdir. Avropa parçalanmaq üzrədir. Hazırda Avropa mövqeyini möhkəmlətməyə, Almaniya mühacirlərlə bağlı qanunlarını sərtləşdirməyə, Almaniya Birliyi isə sərhədlərdə qüvvəni artırmağa çalışır. Lakin Swabish Gmundun regional qanunvericisi Almaniya kansleri Angela Merkelin Xristian Demokrat Partiyasının üzvü yardım etməyin Almaniyanın mənəvi borcu olduğunu deyir. Biz dünya boyu ehtiyacı olan insanlara yardım etməyə hazır olmalıyıq. Ich stelle aber nach wie vor fest. Klaus Pavel yeni il gecəsi Kölndə qadınlara qarşı zorakılıqlardan sonra mühacirlərə nifrətin artdığını deyir. Şübhəlilərdən bəziləri Almaniyaya yaxınlarda gələn mühacirlərdir. Swabish Gmundun yerli hökumət orqanları israr edir ki, ən yaxşı çıxış yolu miqrantların mümkün qədər tez bir zamanda cəmiyyətə inteqrasiya edilməsidir. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.